Bəzi insanları, bəzi dostları, çevrəmizdə olan yaxınları, qohumları, qonşuları, iş yoldaşları ittiham edərək onları qırıb özümüzdən uzaqlaşdırdığımızın daha artığını biz də başqaları üçün edirik. Əgər hər bir xırda səhvə nöqsana görə keçmişdə etdiyi günaha, xətaya görə biz onları qırıb atmış olsaq, onda gərək insanlar səni də qırıb atsın. Düzdür, düzdür. Biz mərhəmətli olmalıyıq. Keçməyi başlamalıyıq ki, Rəhman və Rəhim olan Allah da bizim üçün rəhm və mərhəməti ilə davransın. Ona görə tövbə etdikdə, tövbə edən insana psixoloji biz mənəvi dəstək olmalıyıq. Ona çəkməyə olmalıyıq və verdiyi sözü tutmağa ona dəstəyçi olmalıyıq. Nəinki onu qınıyaraq onu daha da uzaqlaşdırıb daha da verdiyi sözü pozmasına biz şərait yaradırıq. Buna görə amaca, biz istirahətçi sözü isə qüvvət, yəni biz tamaşaçılarımız da istəyir. Yəni bir çox yəqin onların da başına gəlib onların bir mənfi hərəkəti olduğu zaman Yəni insanlar onların o mənfi hərəkətlərini sonradan indi insan tövbə eləyir, düz yola qayıdır, nəsə bir sözündə onun rəftarında mənfiliyi olub. Onu etmədiyi təqdirdə belə insanlar deyir, o kim olub ki? Yəni dünənə qədər yəni bunu eləmirdin. Yəni artıq onu silirlər sanki bir kobud dilə desən, birisi bir qutusuna atar kimi ona özlərinə kənarlaşdırırlar. Artıq ümumiyyətlə ona etimat göstərmək istəmirlər. Təbii ki, bu günümüzün ən böyük belə deyə, barışılmaz acı həqiqətlərindəndir. İkinci ikinci şansı sanki insanlar ona vermək istənmir. Biz artıq sənə güvənmirik, etimadımız yoxdur. Artıq bizdən kənarlaş. Bax, bu Bəl, şəkildə artıq özün. Amma burada bir şeyə, bir nüansa diqqət etmək lazımdır ki, insan bu məsələlərdə həmişə özü çalışıb psixoloji baxımdan özünü təsbit və təsdiq etməsi üçün müqavimət göstərməlidir, mübarizə aparmalı, onların dediyi ilə barışmamalı və bir də ki, az öncə qeyd etdiyimiz kimi Qurani-Kərim məntiqini əsasən İslam əxlaqında keçmişdə olanları önə çəkmək tövsiyə